Salam, hər vaxtınız xeyir olsun, dəyərli müştərilərimiz. Bu gün Qırdalan şəhərinin tam mərkəzində, Heydər Əliyev parkının avtobus dayanacağının bizim marketin yanında yerləşən 5 mərtəbəli e, Leninqrad tipində daş binanın 2-ci mərtəbəsində belə bir orijinal 2 otağlı mənzil çəkib sizə təqdim edəcəm. Mənzilimizin qonaq otağıdır, geniş qonaq otağı var, kvadrat e, 5 metrə yarımın, 4 metrliyə qonaq otağıdır, 22 kvadratmetr. Çox işıqlı bir mənzildir. Görürsüz, bu oldu evimizin qonaq otağı, super təmirli var. Təmirdən sonra evdə yaşayış olmuyor. Çox gözəl təmirli var. Görürsüz? Bu oldu evimizin qonaq otağı. Orjinal 2 otaqdır. Burada yerləşir evimizin Təhliz hissəsi giriş qapısıdır, gördüyünüz kimi. Hamam tualet ayrı-ayrılıqdadır. Burada yerləşir evimizin. Deməli, yataq otağı 4-ün 3 yarımə yataq otağıdır. Pəncərə baxır binanın həyətinə. Binanın geniş həyəti var. Bura binanın həyətidir, görürsüz. Maşın parkovka yeri için, uşağı oynamaq için geniş ayeti var. Binanın arka tarafı Heydar Aliyev Parkıdır. Kırdanlı şehrinin tam mərkəzində yerleşir. Gördüğümüz bu üstü oldu evimizin yatağı otağı. Evimiz bütünlüklə, yəni döşəmə hissesi istip oldu. Burada yerleşir evimizin hamam otağı. Görürsünüz, böyle bir hamam otağımız var. Tavan, dartma tavandı. burada bizim evimizin ayaq yolusu. Burada artıq əşyalar var, onlar çıxarılacaq. Burada da tavan dartma tavandır. Çox yüksək səviyyədə təmir olunubdur. Burada isə yerləşir evimizin mətbəxi. Çox geniş ölçüdə mətbəxi var. Yer mərmər -mər, granitlə döşənib istipol. Burada da deməli pəncərə baxır binanın arxa tərəfinə. Belədir. Kollektor sistem yığılıbdı, ümummilikdə körsüz kollektor sistemi. Binamızın qazı, suyu, işığı daimidir. İstilmə sistemi kombi sistemidir. Ev ümummilikdə istipoldan ibarətdir. Döşəmə istipoldur. Qaz xətti çəkilib gətirilib mətbəxə qədər. Mebel Mətbəx mebeli yığmaq üçün yer ayrılıbdır. Mətbəximiz deməli 2.90-ın 4.80-a. Yəni 5 metriyə. Hardasa 15 kvadrat yaxın mətbəximiz var. Çox gözəl təmiri var. Sənəd kupcadır, birbaşa satış xidməti də və yaxın ataçıdan da alışaq bolsaq olar. Qiymət 90 min manatla satışa çıxardıq. Da, bu real alıcıya qiymətdə çox cüzi endirim olacaq. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Görüş bu qədər.